Bugün Lənkəranda hamımızın Emil müəllim kimi tanıdığı baş legendən Emil Qurbanovun doğum günüdür. Yəqin ki, Qubadlıda dövlət binasında Xan Lənkəran sağ olsun yazısını çoxumuz görmüşük. Məhz o yazını ora yazan baş legendən Emil Qurbanovdur. Emil Vaqifoğlu Qurbanov 25 avqust 1980-ci ildə Lənkəran şəhərində ziyalı ailəsində anadan olub. 2020-ci ilin sentyabrın 20-sindən itibaren başlayan 2-ci Qarabağ müharibəsi zamanı ehtiyatda olan zabit kimi baş leytenant rütbəsində Emil Qurbanov həmin ayın 30-unda Lənkəran rayon hərbi komissarlığı tərəfindən qeydiyyatdan keçir və müharibədə iştirak edir. Zəbrayıl, Füzuli, Qubadlı istiqamətində gedən şiddətli döyüşlərdə qəhrəmancasına iştirak edir. Həmin noyabr ayının 11-də Qubadlı istiqamətində gedən ağır döyüşlərdə şəhid olur. Şəhidimiz ölümündən sonra vətən uğrunda Zəbrayılın azad olunmasına görə və Qubadlının azad olunmasına görə medalı ilə təltif olunur. Yaşasaydı, bugün 41 yaşını qeyd edəcəkdi. Lakin o 41 yaşını cənnətdə qeyd edir. Allahdan şəhidimizə rəhmət diləyir, ruhu şad olsun deyirik. İştirakçıları, hörmətli Lənkəran şəhər icra hökumətinin başçısı cənab Talih Qaraşov, dəyərli vətənsevərlər, Müzəffər Ali Başkomandan Prezident cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu sentyabrın 27-sindən başlayan 44 gün davam edən vətən müharibəsində düşmən üzərində parlaq qələbə salaraq səfərə imza atdı. Torpağı vətən edən şəhidlərimizin xatirəsini uca tutmaq, onları daim yad etmək hər bir vətəndaşımızın borcudur. Şəhid Emil Qurbanovun adını daşıyacaq xatirə bulağının açılışına həsr olmuş toplantı açıq olur. Şəhidlər başımızın tacı, gözümüzün işığı, dilimizin duası, qəlbimizin imanıdır. İnsanoğlu yeryüzünün əşrəfi, gəlişinin, gedişinin sirri yox. Gəlişinin əvvəli bir möcüzə, gedişinin sonrasını bilən yox.
Gələn gedər, qalan yoxdur dünyada. Dirli suyu axtardılar, nə fayda? Gedənləri gəlin bir salaq yada. Gedənləri gəlin bir salaq yada. Ərazi bütövlüyümüzü qurunda şəhid olanların xatirəsini bir dəqiqəli sükutlə yad edər. Allah şəhidlərimizi rəhmət eləsin. Söz verilir Lənkəran şəhər icra hökumətinin başçısı cənab Talih Qaraşova. Hörmətli tədbir iştirakçıları, şəhid Emil əzizimizin yaxınları, qohumları, mən sizi hamınızı salamlayıram. Və bugünkü tədbirdə hər şeydən öncə qeyd olunduğu kimi bütün vətən uğrunda canını qurban vermiş şəhidlərimizə Allah Taala'dan qəm-qəm rəhmət diləyirəm. Əziz dostlar, qeyd olunduğu kimi ölkəmizin prezidenti Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı Cənab İlham Əliyevin rəhbərliyi ilə Qəhrəman Azərbaycan ordusu 44 günlük müharibədə Azərbaycan tarixinə zəfər tarixi kimi böyük qələbələr yazdı. Bəli, biz bugün bu qələbənin sevincini yaşayırıq. Biz ölkəmizin 30 ildən artıq işğal altında olan torpaqlarını geri aldıq, ərazi bütövlüyümüzü təmin etdik və bugün müstəqil Azərbaycan Respublikası bütün dünyaya sübut etdi ki, Azərbaycan xalqı lazım gəldikdə vətənin taleyi, maraqları tələb etdikdə birləşməyi bacarır. Əlbəttə, müharibənin öz qanunları var, müharibə itkisiz olmur. Şübhəsiz ki, bu böyük qələbənin qazanılmasında bizim şəhidlərimiz də oldu və biz bu şəhidlərimizin canı, qanı bahasına torpaqlarımızı geri aldıq, o böyük qələbəni əldə etdik. Bizim mərd igid oğullarımız yaralandılar, qazi oldular. Dünyada ən yüksək zirvədən də uca bir zirvə var. Bu zirvə şəhidlik zirvəsidir. Bu zirvənin ünvanı əbədiyyətdir. Bu zirvəyə yüksəlmək hər kəsə nəsib olmur. Bu zirvəyə yalnız o kəslər yüksələ bilir ki, onların qəlbində vətən məhəbbəti. Onlar daim vətənin taleyini düşünən, lazım gəldikdə vətən və xalq uğrunda öz canını qurban vermə hazır olan ləyaqətli və qeyrətli insanlar yalnız bu zirvəyə yüksələ bilirlər. Nədir şəhidlik? Şəhidlik vətənə olan sonsuz sevginin təcəssümüdür. Vətən yolunda vətən üçün canını fəda verməkdir. Bəli, bizim xalqımızın mərd, cəsur, qorxmaz, igid oğulları vətən üçün canlarını qurban verdilər, fəda verdilər. Vətən torpağını yağı düşməndən azad etdilər və bugün onların ruhu şaddır. Çünki onların axan qanı, onların fəda etdiyi o can əlbəttə bada getmədi. Torpaqlarımız düşmən işğalından azad olundu. Bir misal var, bir deyim var. O xalq ki, şəhid vermir, onun mənliyi olmur. Çünki şəhidlər bizim mənliyimizdir, kimliyimizdir. Şəhidlər bizim xalqımızın qan yaddaşıdır. Şəhid qanı axmayan torpaq vətən olmaz deyirlər. Bəli, bugün vətənimizin vətən olması üçün şəhidlərimizin qanı axdı. Bugün biz sevinirik ki və fəxr edirik ki, qürur duyuruq ki, müstəqil Azərbaycan Respublikasının başçısı Cənab İlham Əliyev, birinci vitse-prezident Mehriban xanım Əliyeva Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarını şəhid vermiş İnsanların xatirəsinin əbədiləşdirilməsi üçün dövlət səviyyəsində çox böyük tədbirlər həyata keçirirlər.
onların adları əbədiləşdirilir. Onların xatirəsinin daima yad edilməsi üçün onların adlarına küçələr verilir, prospektlər verilir, bulaqlar tikilir, yollar çəkilir. Bəli, bu o deməkdir ki, bugün onlar xatırlanırsa, onların bugün davamçıları yetişirsə, demək onlar yaşayır, onlar bizimlə bugün bir cərgədədirlər. Nə qədər Azərbaycan xalqı var, müstəqil Azərbaycan dövləti yaşayır, şəhidlərimiz heç vaxt unudulmayacaqdır. Onlar bizim üçün hər zaman əziz olacaqdır. Onlar bu dünyada yaşayan bütün insanların xatirəsində qəhrəman kimi, cəsur, qorxmaz, igid oğullar kimi hər zaman xatırlanacaqdır. Bugün ad gününə yığışdığımız əzizimiz, hamımızın yaxşı tanıdığı, çox böyük hörmət bəslədiyimiz Emil qardaşımız da şəhid oldu vətən uğrunda, canını qurban verdi. Onun döyüş tarixçəsi barədə məlumatlarımız var. O qədər böyük qəhrəmanlıqlar göstəribdir ki, o qədər igidliklər göstəribdir ki, onu bugün burada danışmaqla, saatlarla vaxt sərf eləmiş olarıq. Amma mən bugün burada bu tədbirdə iştirak edən Lənkəranlar qarşısında çıxış edərkən məni qürrələndirən və çox yüksək dəyər verdiyim bir məqamı qeyd etmək istəyirəm. Mən bunu şəhidlərimizin dəfn tədbirlərində də deyirdim. Bunlar kiminsə xoşuna gəlmək üçün deyilən sözlər deyil və deyildi. Bəli, bugün biz fəxr edirik ki, hər bir Lənkəranlı fəxr edə bilər ki, onun yetişdirdiyi, boya başa çatdırdığı evladı, onun yaxın əzizi, atası, qardaşı əsl vətənpərvərlik nümunəsi göstərərək, mərdlik göstərərək torpaqlarımızın işğaldan azad edilməsində böyük o zəfərin qazanılmasında xidmətlər göstəribdir. Biz şəhidlər kompleksinin yanından keçərkən baxırıq, orada 250 nəfər bizim 1-ci və 2-ci Qarabağ döyüşlərində şəhid olmuş evladlarımız var. Bəli, bu şəhidlərimiz öz qanları ilə vətən tarixinə şanlı səhifələr yazdılar. Onlar öz canlarını qurban verməklə, öz qanlarını verməklə insanların qəlbində əbədi bir xatirə olaraq əbəd yaşarlıq qazandılar. Bəli, biz bugün bütün şəhidlərimizlə, o cümlədən Lənkəranın şəhidləri ilə fəxr edirik. 250-dən çox orada yatan, uyuyan o oğullar bugün bizim fəxrimizdir, bugün bizim qürurumuzdur. Biz onlarla fəxr edə bilərik, edirik və edəcəyik də. Mən burada çox vaxt almaq istəmirəm, çünki deməyə söz çoxdur. Dediyim kimi, bunlar bizim şəhidlərimiz o qədər böyük qəhrəmanlıqlar göstəriblər ki, bunlar bugünləri əsr xalqın qəhrəmanlıq dastanını yaratmış insanlardır. Bu dastandan çox danışmaq olar və çox danışılacaq. Mən sözümün sonunda bütün şəhid ailələri qarşısında baş əyərək, şəhidlərimizin ruhu qarşısında baş əyərək, bir daha bütün şəhidlərimizi Allah Taala'dan qəni-qəni rəhmət diləyirəm. Onun valideynlərinə, yaxınlarına səbir diləyirəm. Dövlətimizə, müstəqil Azərbaycan Respublikasının prezidentinə, birinci vitse prezidentimizə bugün Lənkəranlar adından bir əminliklə söz veririk ki, hər zaman prezidentimizin siyasəti ətrafında sıx və möhkəm birləşəcəyik. Onun hər bir çağırışına müsəlləh əskər kimi hər zaman hazır olduğumuzu öz əməli fəaliyyətimizlə sübut edəcəyik. Allah qəni-qəni rəhmət eləsin. Sağ olun. Söz verilir Lənkəran Şəhər Təhsil Şöbəsinin müdürü Bülbüyə müəlliməyə. Bugün çox çətindir danışmaq. Doğrudan da, çünki mən Emin müəllimi çox yaxından tanıyırdım. İş yoldaşı olmuşduq, bir yerdə işləmişdik. Çox qəribə bir hisslər keçirdirəm bugün. Qarabağ müharibəsinin bu salnaməni yazan qəhrəman oğulların hər birinin həyat hekayəsini vərəqlədikcə çox qəribə bir mənzərə yaranır gözümüzün qarşısında. Onlar müxtəlif ailələrdə dünyaya gəliblər, müxtəlif yerlərdə dünyaya gəliblər, amma onları xarakterik olaraq birləşdirən bir çox xüsusiyyətlər var. Mərdlik, mübarizlik, inadkarlıq, dözümlülük, liderlik çox maraqlıdır. Bu insanlar dünyaya məhz qəhrəman olmaq üçün gəlmişlər sanki. Emil Qurbanov
canını qanını qanı ilə qoruduğu bu torpağın üzərində bir ziyalı ailəsində 1980-ci ildə dünyaya göz açmışdı. Hamı kimi dünyaya göz açmışdı, hamı kimi valideyn sevgisinə nəhat olunmuşdu, amma fərqli bir övlad kimi böyüyürdü. Daha çox mərd, daha çox müəllimləri və valideynləri deyir, nadinc, daha çox hər şeylə maraqlanan, çox təəssübkeş, hamıdan fərqli bir uşaq kimi böyüyürdü. 7 nömrəli tam orta məktəbdə ilk təhsilini alıb, orta təhsilini alıb. Lənkəran Dövlət Universitetində ali təhsil alıb. Fiziki tərbiyə və gənclərin çağırışa qədərki hərbi hazırlığı ixtisasını. Məhz tələbəli illərində orta məktəbdən sevib seçdiyi Vüsalə xanımla ailə həyatı qurub. Bu nigahdan çox gözəl bir övladı Emilya xanım dünyaya gəlib. Sonradan Emilya xanım, Emil müəllimin bütün həyatının mənasına çevrildi. Yeganə övladı gözünün ağı qarası. Və çox maraqlıdır. 2003-cü ildə hərbi xidmətə getdi Emin müəllim. 2003-cü ildə hərbi xidmətdən geri qayıtdı. Qaydandan qısa bir müddət sonra onu gətirən yollar yenidən hərbi xidmətə apardı. Yenidən öz həyat yolunu, əmək fəaliyyətini məhz orduda davam elətdirmək qərarına gəldi. Bir müddət orduda xidmət etdi. Geri qaydandan sonra təbii ki, hər birimiz yaxşı bilirik ki, o illər Azərbaycan ordusunda bir qədər durğunluq var idi. Təbii bu Emil müəllimin təbirincə deyildi. Çünki o daha döyüşkən, daha mübariz, daha qətiyyətli insan idi. Geri qayıtdı, zirvə idman kompleksində gənclərin sağlam böyüməsi uğrunda mübarizə apardı. Çünki Emil müəllim eyni zamanda da çox yaxşı bir idmançı idi. Artıq Azərbaycan idman arenasında öz sözünü demiş bir gənc idi. 2012-13-cü tədris ilində səhv eləmirəmsə, müəllimlərin işə qəbulu müsabiqəsində müvəffəqiyyətlə iştirak edərək 7 nömrəli tam orta məktəbə hərbi müəllim vəzifəsinə təyin olundu. O dövrdən ta ki 2020-ci ilə qədər 7 nömrəli məktəbdə həm fəaliyyətini davam elətdirdi, eyni zamanda da zirvə idman kompleksində gənclərin tərbiyəsi ilə, təlimi ilə məşğul oldu. Mən Emin müəllim haqqında bir şey deyə bilərəm, iş yoldaşı kimi, həmkarı kimi. Biz məktəbdə onu Koroğlu adlandırırdıq. Doğrudan da Koroğlu kimi mərd, mübariz, bütün uşaqlar ondan çəkinirdi. Amma onu tanıyandan sonra onu hamı sevirdi. Bəzi müəllimləri əvəz etmək üçün hansısa dərsə girəndə valideynlərdən şikayət gəlirdi ki, Emin müəllimdən uşaqlar qorxur. Bəs o valideynlər sonradan Emin müəllimin şagirdlərinə çevirirdilər zirvə idman kompleksində və onun əsl dostlarına çevirirdilər. Emin müəllim haqqında saatlarla danışa bilərəm. Biz onunla işləyən hər kəs onun yaxın dostudur, onun sirdaşıdır, onun bacısıdır, onun sevdiyi bir insandır. Həqiqətən mən onu doğma qardaşım qədər sevirdim və mən bugün əminəm ki, onun ruhu hal-hazırda başımızın üzərindən gəzir. Təkcə Emin müəllim yox, bütün Qarabağ müharibəsinin iştirakçıları bizim qəhrəmanlarımızdır. Azərbaycan xalqı qələbə bugün əldə etdi, bütün uğurlara görə məhz bu qəhrəmanlar qarşısında borcludur. Azərbaycan Respublikasının prezidentinin apardığı ağıllı siyasət və igid, mərd oğullarımızın sayəsində biz bugün başımızı uca tuta bilirik, alnı açıq gəzə bilirik. Onun və bütün şəhidlərimizin ruhu qarşısında mən baş əyirəm, hər birimiz baş əyirik. Və başımızın üzərində bugün dolaşan onun ruhu qarşısında bir daha söz veririk. Onun ciyər parası, Emilya xanım, onun sevimli ailəsi hər birimizə, Azərbaycan xalqına əmanətdir. Bu ailənin xoşbəxtliyi uğrunda biz əlimizdən gələni əsirgəməyəcəyik. Əziz qardaşımız Emil, ruhun şad olsun. Cənnətdə rahat uyu, rahat ol. Sənin ailən çox etibarlı əllərə əmanətdir. Çünki Azərbaycan xalqı səni nə qədər sevirsə, sənin ailəvi də o qədər sevir və qoruyacaq. Mən hər birimizə təşəkkürümü bildirmək istəyirəm. Bütün şəhid ailələrinə səbir diləyirəm və bir daha onlara deyirəm ki, sizin övladlarınız şəhid olana qədər məhz sizə məxsus idi. İndi isə Azərbaycanın hər bir ailəsinə məxsusdur. Hər bir ailəmiz bu övladların valideynləriyik, bacılarıyıq, qardaşlarıyıq və sizin dərdinizə sizlə bərabər şərikik. Çox sağ olun, minnətdarlığımı bildirirəm hər birimizə və xüsusilə sizə, şəhid atalarına, şəhid analarına səbir diləyirəm. Bu səbri verməkdə, bu səbri əldə etməkdə Ulu Tanrı hər birimizə kömək olsun və bilin ki, bizim sevgimiz sizin yanımızdadır. Çox sağ olun, minnətdaram hər birimizə. Şəhid Emin Qurbanovun həyat yoldaşı Vüsalə xanımı dəvət edirəm. Buyurun. Təşəkkürümü bildirirəm, bura yığışdığınıza görə. Mən fəxr edirəm ki, şəhidim həyat yoldaşıya, onunla atası, anası da bütün Azərbaycan fəxr edir. Mən sevinirəm ki, o öz adı
ucalara, uca zirvelere yükseldi. Kədərlənirəm ki, bir daha yanımda olmayacaq. Atası, anası səhhətlərinə görə burada iştirak edə bilmirlər. Onlar da öz oğlanları ilə, öz övladlarına fəxr edirlər. Şəhidlər bizim başımızın tacıdır. Hər birimizə təşəkkürümü bildirirəm. Başınız olsun. Bugün bu xatirə bulağının açılışında digər şəhid ailələrindən də insanlar, ailə üzvləri gəlir. Ben şəhid Vüsalın atası, çox hörmətli Kamran müəllimi dəvət edirəm, buyursun. Çox sağ olun, təşəkkür edirəm. Hörmətli Talib müəllim, hörmətli yığıncaq iştirakçıları. Doğrudan da bugün həxarət hissi ilə biz qeyd edə bilərik ki, şəhidimizin adının əbədiləşdirməsi üçün bugün açılacaq bulağın tədbirində iştirak edirik. Çox gözəl burada qeyd olundu. Talib müəllim ətraflı söhbət etdi. Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə Azərbaycan ordusu mənfur düşmənlərimizi bizim atava torpaqlarımızdan öz sözü ilə desək, Ali Başkomandanın sözü ilə desək, rədd elədi. Onların heç izin də orada saxlamır. Bu, bizə qürur vericidir. Və bütün bunlar bu cür şəhidlərin, yəni Emir kimi şəhidlərin sayəsində, vətən oğulları sayəsində olmuşdur. Onların mərdikləri, onların igidləyi sayəsində olmuşdur. 44 gündə gedən müharibədə təqribən 40-a yaxın xarici kütləvi informasiya vasitələrinə intervyu verən və öz diplomatik siyasətini, erudisiyasını göstərən Ali Başkomandan təkcə Azərbaycan xalqını yox, Azərbaycan ordusunun igid qəhrəmanlarını da düşmənə qarşı, demək, vətən torbağını qorumaqdan ötürü bu döyüşdə, mərdliklə vuruşmağına çox böyük köməkli göstərdi. Onlara ruh verdi və onlar əminliklə yalnız irəli hücum edirdilər. Onlar arxadan əmin idilər ki, dövlət tərəfindən, bütün xalq tərəfindən onların ailələri qorunur və bugün də qorunacaqdır. Bu da onun bir timsalıdır ki, şəhidlərimiz artıq cismani şəkildə bizim də olmasa da onların ruhu bizimdədir. Amma ailələrinə, onların adlarının əbədiləşdirmək üçün hər cür işlər görülür. Bunun üçün mən icra başçısına öz təşəkkürümü bildirirəm. Bunun üçün bütün bu tədbirdə, bu işlərdə iştirak edən, zəhməti olan hər birinə təşəkkürümü bildirirəm və deyirəm ki, bizim şəhidlərimiz əbədi yaşayacaqdır, onlar ölməzdilər. Çox sağ olun. Şəhid Emil Qurbanovun təhsil aldığı 7 saylı məktəbin şagirdlərinin ifasında şeir kompozisiyasını təqdim edirik. Şəhidlər məhsundur, nurdur, zinətdir, susmayan vicdandır, coşan qeyrətdir. Axı şəhidlərin yeri cənnətdir, onlara yad saxlama, şəhid xanımı, sevgini onların yaşına bağla, ümidini Kəbənin başına bağla, üç rəngli bayrağı başına bağla, sən qara bağlama şəhid xanımı. Şəhid məzarları birdir, ocaqdır, vətən torpağında yanan çıraqdır. Şəhidlər ölməyib, yaşayır onlar, nə var ağlama şəhid xanımı. Rəbbim rəhmət etsin, qoy şəhid adın bayraqla ucalsın zirvələrə dək. Allahdan arzumdur cənnət məkanı. Nura qərq olaraq, hey işıqlansın odlar diyarının məqrul əskəri. Fətəyin uğrunda zirvəyə çatdın. Dinlə məni, düşün biraz. Minlərin son nəfəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Unutmayın bizi bir an, keçsə də çox uzun zaman, düşməni dilədən aman, ordunun mərkəzi.
ölkəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm. Mən yetim qalan qızın, mən o sönmüş ocağın, mən namusu Qarabağın, mən Heydərin nəvəsiyəm. Bugün torpaq altında yatan həmin şəhidin səsiyəm, həmin şəhidin səsiyəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Allah şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin, vətən sağ olsun. Çox hörmətli icra başçımızı və ailə üzvlərini dəvət edirik. Xatirə bulağın lentini kəsməkdən ötürü. Buyurun. Üçündəki ay oldu, gəlin mənim xoşuma, ay üçüyə bənzəri oldu onun qarşına. Üç rəngli bayraq bizə təsəlli bir dayaqdır, yolumuzun üstündə işıq saçan mayaqdır. Babamın sinəsini adırmada, babam illər ötəndə hatırələr söyləyir, deyir ki, mən görmüşəm davanın sət üzünü, acılıq nədir bilirəm, unutmayın sözümü, uzanmasın tələdən, anamın mənəsi, qanınasın həmişə sözlərdən nəhməsi. Biz də bunu 11 saylı kollektivin adına hədiyə veririk. Çox sağ olun. Çox hörmət etdiyimiz və şəhidlik məqamına ucalan Emin müəllimin doğum günüdür. Mən həmişə bu gündə onu təbrik eləyərdim. Ürəkdən təbrik eləyərdim. Və xoş arzularımı bildirərdim Emin müəllimə. Emin müəllim Qarabağın azadlığı uğrunda son damla qədər vuruşub və öz şücaəti ilə Azərbaycan xalqının yaddaşına həkk olundu. Emin müəllim bir ata kimi ata idi, oğul kimi oğul idi, vətənə layiqli bir oğul idi, bir ər insan idi. Həmişə də ən aşağı mərtəbədən tutmuş insanlara hörmət eləyərdi. Hamının hörmətini saxlayardı Emin müəllim. Emin müəllimin ruhu şad olsun, Allah təala bütün şəhidlərimizi rəhmət eləsin. Onun haqqında mən ölümündən qabaq, yəni icazə verməyib. Bir dost kimi onun haqqında şeir yazmaq istəyirdim, vermədi. Amma ölümündən sonra onun haqqında, yəni ölməyib şəhidlər, heç vaxt ölmür, vətəndə bölünmür. Allah təala bütün şəhidlərimizi rəhmət eyləsin, Emin müəllim də ruhu şad olsun. Onun haqqında yazdığım şeiri sizin nəzərinizə çatdırıram. Göydən sevinc yağışı yağsın,
axar sular gür-gür axsın. Əsgər marşımız ucalsın, desin qələbədir qələbə. Səsada yayılsın cahana, düşmənlər tapmasın bəhanə. Bir də mən gəlsəydim cahana, yenə gəlsəydim cahana, əsgər olardım, zabit olardım. Anam məni böyütdü döyüş üçün, onun keşiyində durmaq üçün, yağını torpaqdan silmək üçün, yenə əsgər olardım, zabit olardım. Di salamat qal, əziz anam, mənim mehriban, güləriz anam. Mən Emiləm, mən Emiləm vətənin ər oğluyam, şöhrətli ad qazanmış sabit oğluyam. Qurur duysun adımla Lənkəran, qurur duysun Ali Baş komandan, qurur duysun atam, anam, qurur duysun millətim, xalqım. Öz sözümdən dönmərəm, vurduğu zərbələrlə düşməni məhv etmişəm, heç aman verməmişəm. Gözümdə ölüm yox, qorxu da yoxdur, canımı sipər etdim torpağıma mən. Gedəndə söz vermişdim qələbə ilə gələcəyəm deyə, şəhidlik düşdü qismətimə. Səni gül çiçəyə büşdülər, torpağa mehman etdilər, yetişdirdin tələbələr yolunu davam etdirdilər. Səni özlərinə bir ernək seçdilər. Bir də mən gəlsəydim cahana, mən Eminəm, mən Eminəm vətənin ər oğluyam, şöhrətli ad qazanmış sabit oğluyam. Bir də gəlsəydim cahana, yenə gəlsəydim cahana, əsgər olardım, zabit olardım. Allah Təala Emin qardaşımızı rəhmət eləsin. Emilin timsalına bütün şəhidlərimizin ruhu şad olsun. Allah ruhunu şad eləsin. Yazdığım şeir, yəni Məşəl jurnalında, Şəbək jurnalında dərc olunub 2 dəfə. Bildiyiniz kimi bugün şəhid Emil Qurbanov, Emil Qurbanovun doğum günüdür. İlk doğum günüm bizsiz qeyd edilir. Onsuz qeyd edilir daha doğrusu. Emil müəllim haqqında çox danışmaq olar. Emil müəllimin hər il qohumları, yaxın dostları onun doğum gününü qeyd edirlər. Bugün bütün Azərbaycan onun doğum gününü qeyd edir. Emil müəllim haqqında çox danışmaq olar. Çox xatirələr var Emil haqqında. Emil müəllim olduğu kimi Emil müəllim bizim yeznə idi. Bizə yeznə idi Emil müəllim. Emil müəllim həm oğul kimi yaxşı oğul idi, həm yeznə kimi yaxşı yeznə idi. Həm ata kimi gözəl ata idi. Emil müəllimin çox arzuları vardı. Emil müəllim ən ümid arzusu idi ki, yeganə övladın xoşbəxt görmək, yeganə övladın toy eləmək. Hansısa bir yaxşı vətəndaş kimi yetişdirmək idi. Çox danışmaq olar, nə danışım. Bugünləri həm kədərli, həm də sevindiyi ki, ona görə ki, Emil Qurbanov kimi vətən uğrunda, torpaq uğrunda şəhid olan oğlumuz var. Emil Qurbanov tək bizim evladımızdır. Emil Qurbanov bütün Azərbaycan xalqının evladıdır. Emil Qurbanovun timsalında bütün Azərbaycan şəhidlərinə Allah rəhmət eləsin deyirəm. Onların ailələrinə, valideynlərinə, evladlarına başsağlığı verirəm. Allah onlara səbr versin, Allah onlara dözüm versin, bizlər də onun içində. İndi bildiyiniz kimi məhərrəmli ayıdır. Məhərrəmli ayıları gedir. İmam Hüseyn Həzrətlərinin bu günləri İmam Hüseynimizin matəminin, İmam Hüseyn matəminin bugün 7-ci günüdür. Emil Qurbanov sağlığında hər il imamın 7-sində İmam Hüseyn üçün, şəhidlərimiz üçün, Kərbəla şəhidlərimiz üçün həmişə ehsan verərdi. Bu gün də Emil Qurbanovun təsadüfən doğum günü təsadüf elədi İmam Hüseynin 7-sinə. Allah cəmi Kərbəla şəhidlərimizi rəhmət eləsin. Kərbəla şəhidlərimizlə bizim Azərbaycan şəhidlərimizi bərqərar eləsin. Allah rəhmət eləsin. Thank you.
Ses çıra. Ahsan. Ben Ceren'in kurtarma olar, dolanır sana zaman. Ben Ceren Han'dı da, Han.